özünü təqdim edərdiniz hadisə barədə? Necə olub? Əhədov Nami 1981-ci il Biləsuvar rayonundan adam olmuşam. Məmmədov İlhamın atasıyam. Mən uşağım məzuniyyət adı ilə gətiriblər ayın 27-si. Sanksiya veriblər, uşağımı həbs eləyiblər. Hadisə də olub noyabrın 4-ü. Mən də kişi kimi hərbiyə lazım olduğu qədər hərbi vaxtı çatıb uşağımı göndərmişəm hərbiyə. Uşağım 6 ay xidmət edib. 6-cı ay, 7-ci ay keçəndə uşağımı gətirib komandir deyib ki, səni göndərirəm məzuniyyətə 10 günlük. Göndərib uşağımı 10 günlük adı ilə məzuniyyətə. Uşağım hal-hazırda içəridədir. Mən xahiş edirəm ki, mənim uşağımın haqqında düzgün mənə kömək olsunlar. Uşağınız deyirsiniz hadisə. Hadisə haqqında sizin məlumatınız var idi. Hadisə necə olur? Zərər çəkən var idi. Bəli. Hadisəni kim törədib? O barədə məlumat var. Bəli. Hadisəni törədən Razi olub. Razi adında bir cavan uşaq olub. Dostların toplayıb başına o hadisəni törədib. Sizin oğlunuz həmin hadisədə iştirak edibmi? İştirak edib, bəli. Yəni yalan deyil. Mənim uşağım iştirak edib. Ancaq orada onun heç bir şeyi yoxdur. Yəni, bizə deyimsə, təzik edərək yanıcı bir şeyi yoxdur, günahı yoxdur. Mənim uşağım günahsızdır. Hadisə olub, əskərdən qabaq olub hadisə. Mənə də bankomatdan paviska gəldi ki, uşağım vaxtıdır. Mən də getdim, uşağımı kişi kimi göndərdim vətənə. Mənim uşağım hərbi paltarını çıxardaraq, qrajdanski paltar giyinib uşağım bir dəqiqə həbsdədir mən. Məndən də hərbi xidməti harda keçirdi? Hərbi xidməti 500 nömrəli çasda keçdi 3 ay. 3 aydan sonra 940 nömrəli Babək rayonunda hal-hazırda 3 ayda orada xidmət edib. Naxçıvanda, bəli, Naxçıvan. Nə vaxtdan hərbi xidmətdədir? Yanvar ayının 17-sindən hərbi xidmətdədir. Siz anasısınız? Anasıyam uşağın. Daha təfərrüatlı ilə nə bilirsiniz? Mənim bildiyim odur ki, mənim uşağım evdə idi həmin hadisə baş verəndə. Gəldilər evdən çağırdılar, apardılar. Allah bilir ki, aşağıda yox. Bir gün narahat olduğum gələcək. Ondan hardasa bir 3 saat vaxt keçdi ki, mama burada bıçaqlanma oldu. Uşaqlar məni götürdü, apardı, amma mənim heç bir günahım yoxdur. Amma məni götürüb aparıblar ki, mən də orduyam deyə bizi polislər axtarır. Ondan sonra polislər gəldi də biz onda. Onda polislər bizə gəldi, biz maraqlandıq. Getdi uşağın yanına xəstəxanada, 5 nömrəli xəstəxanada yatır. Getdik ora, uşaq dedi ki, dedik uşağın anası atası yox. Telefonlarımızı aldı ki, bacı qardaş qoydular qırağa, dedilər çəkiliş eləməyin. Bizim telefonlarımızı aldılar, qoydular ora. Biz dedik ki, şeydə valideynliyə, yəni mənim uşağımın orada bir günahı varsa, deyək, biz bilək. Qayt dedi ki, bibi, sizin uşaqlığı bir şey yoxdur. Sizin uşağınız mənə yumruq attı, dişim qırıldı, amma mənə bıçaq vurmadı. Yəni mən sizin uşağınızdan şikayətçi deyirəm. Bacıdan yanındaydı. Uşaq da hal-hazırda top kimidir. Yəni ki, yaxşı vəziyyətdədir. Uşaq da yaxşıdır. Yəni anası da deyib ki, yoldaşından danışanda mən 8000 pul xərcə düşmüşəm. O uşaqlardan ala bilmədim deyə mənim pulumu hazırlayın, gətirin. Sizin uşağınızı çıxartdıraq. Bizim də 5000-imiz yox. Hadisə nə vaxt olmuşdu? Noyabrın 4-ü olmuşdu. Deməli, noyabrdan yanvara qədər uşaq hərbi xidmətə gedənə qədər, sonra 5 ay hərbi xidmətdə olana qədər. 6 ay. Hərbi xidmətdə olana qədər sizə heç bir bildiriş, çağırış gəlməyir. Bir dənə çağırış gəlmişdi. Axtarışda olması barədə məlumatça da olunmu? Axtarışda. Axtarışda olmayıb. Olmayıb. Yəni, belənçi olub ki, ərazi üzrə ola bilsin olub. Yəni ki, qırağa axtarış verilməyib. Belə axtarış olmayıb. Mən də uşağım əsgərlik vaxtı çatıb, hərbi xidmətdən yayınmayıb mənim uşağım. Normal vəziyyətdə kişi kimi vətənə lazım olduğu qədər hazırlamışam uşağımı. Nə zülümlə böyütmüşəm uşağı. Aparıb qoymuşam mən, aeroportdan yola salmışam uşağımı Naxçıvana. Hadisə olan ərəfədə uşağın 18 yaşı tamam olmuşdu mu? Yox. Deməli, noyabr ayı 18 yaşı tamam olmayıb. Nə vaxt 18 yaşı? Oktyabr olmuşdu. Yəni, oktyabr ayı 18 yaşı tamam olub. Noyabrda yazılıb onun ad günü üstündə. Noyabrın 4-ü. Sənəddə hadisə olan günü sənədlə 18 yaşı tamam olub yox? Noyabrın 11-i. 11-i. Amma hadisə noyabrın 4-ü olub. 4-ü. Yəni, rəsmi olaraq həmin hadisə törədilən günə qədər yetkinlik yaşına çatılır. İstintaqı hansı orqan aparır?
Sinakın Nərmanov baş polis idarəsi aparır. Nərmanov polis baş polis idarəsi, bəli. Və bildirirsiniz ki, barəsində həbs qəti imkan tədbiri seçilib. Bəli. Şu alanda da 3 aydə həbsxanadadır. Yəni günahsız yerə mənim 5 min də polis istədilər məndən. Dedilər 5 min gətir, uşağı verək sizə. Əsgərlikdə ləğb olundu. Əgər belə şey vardısa, onda hər bir vətəndaş uşağını gətirər, 5 min verər, əsgərdən saxlayar. Bəs vətəni kim qoruyacaq? Mənim uşağım xidmətdə idi. Onu kim istədi sizdə? Onu müstəntiq istədi bizdən. Müstəntiqin adı var. İlkin. Familiyasını bilmir. Yadında deyil. Nərmanov rayon polis idarəsi. Bəli, ondan qabaq da işi aparırdı Ceyhun Cəllov. Onun səhlənkarlığından iş gəldi, bu yerə çıxdı. Mənim uşağımı oradan çağırdılar. Obskiyə gəlib gedəndən sonra bu işi qaldırdılar. Uşağı görəndən sonra bu işi qaldırdılar. Amma bundan sonra bu uşağın Obskiyə gəlməmişdən qabaq ya da əsgərə getməmişdən qabaq axtarışda olmayıb uşaq. Yəni axtarışda olsaydı, biz getdik vayonkomata, orada dedilər ki, uşağınız axtarışda olsa biz onu əsgərə göndərməyəcəkdik. Yəni bu təzə qaldı. Vayonkomat komissarlığı da bizə belə bir məlumat verdi ki, uşağımızın deyraları təmizdir. Biz onu polisdən kestirik, biz onu üzr istəyirəm, dəlxanadan kestirik, yəni ki, bütün həkimlərdən keçir o, bütün şeylərdən keçir. Yəni, uşağız normal vəziyyətdə, biz də almışıq hərbi hissəyə, göndərmişik bölgəyə. Bu qədər. Başqa?